Azərbaycan Respublikası Prezidentliyinin administrasiyasının təklif etdiyi kimi, Qarabağın erməni sakinlərinin nümayəndələri ilə sentyabrın 21-də Yevlaqda görüş keçirildi. Görüş zamanı erməni tərəfi bağça və məktəblərin istilik sistemləri, təcili tibbi yardım və yanğınsöndürmə xidmətlərinin ehtiyacları təmin olunmaqla yanacağın təchiz edilməsi və humanitar dəstəyin həyata keçirilməsini istədi. Azərbaycan da öz sakinlərinin istəyinə tez bir zamanda cavab verərək lazimi yüklərin göndərilməsinə başladı. Bu gün çərçivəsində müxtəlif ərzaq məhsulları və gigiyenik vasitələr olan 20 tonluq 2 yük avtomobili və 2 çörək dolu avtomobil Ağdam rayonundan yola salındı. Azərbaycan Fövqəladə Hallar Nazirliyinin Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərə göndərdiyi qutularda un, digər ərzaq və gigiyenik məhsullar mövcuddur. Qutularda un, çörək, peçenye, makaron, yağ, duz, düyü Mərcimək, diş məcunu, diş fırçası, uşaq bezi, sabun və konfet məhsulları göndərilib. Yükllər artıq fəaliyyətdə olan Ağdamxancəndi yolu ilə ünvanə çatdırılacaq və əhaliyə paylanılacaq. Bir daha yada salaq ki, sentyabrın 20-sində lokal antiterror əməliyyatlarının dayandırılması barədə razılıq əldə edildi. Razılaşmaya əsasən Azərbaycan Respublikasının Qarabağ bölgəsində yerləşən Ermənistan silahlı qüvvələrinin birləşmələri, qeyri-qanuni erməni silahlı dəstələri silahı yerə qoyur. İki düş mövqelərindən və hərbi postlardan çıxır və tam şəkildə tək silah olunurlar. Ermənistan silahlı qüvvələrinin birləşmələri Azərbaycan ərazilərini tərk edir, qeyri-qanuni erməni silahlı dəstələri buraxılır. Paralel şəkildə bütün silah sursat və ağır texnika təhvil verilir. Yuxarıda qeyd olunan proseslərin Rusiya sülhməramı kontingenti ilə əlaqələndirilmiş şəkildə həyata keçirilməsi təmin edilir.